Azərbaycan şəxsiyyətinə salam. Sosial qayğı elə qayğıdır ki, təbii ki, istər varlı kəsi fərq eləməz, istərindən sosial təbəqə üçün bu qayğılar var. Və hər birimiz bu qayğıları müəyyən formada həll eləməyə çalışırıq. Amma şurasındadır ki, bir-iki məqamı nəzərə almaq lazımdır. Müharibə şəraitindən çıxmışıq qalib ölkəyi və istənilən halda qalib psixologiyası ilə istənilən problemi həll etməyə qadirik və bunu başa düşməliyik. Amma ikinci bir məqam var şurasındadır ki, bizim həmin o sosial qayğıları hansısa qüvvələr, hansısa məqamlarda siyasiləşdirməyə çalışırlar. Və bu artıq tamam başqa bir istiqamətdə inkişaf eləməyə başlayır. Niyə görə bundan istifadə edirlər və ümumiyyətlə bu məqamların arxasında nə durur? Teleqraf media qrupunun rəhbəri Aynur xanım Cəmal qızı bu gündən real intervizadır və Aynur xanımla bu istiqamətdə danışma niyyətim var. Aynur xanım, hər vaxtınız xeyir. Xoş gördük. Xoş günümüz olsun. Bəlli məsələdir, hər birimizin sosial qayğısı var və bunu hansısa bir maddi durumla əlaqələndirmək də düzgün olmazdı. Müəyyən strukturlar var ki, onlar təbii ki, bu qayğıları da həll edirlər, həll eləməyə də çalışırlar, hər halda kömək edirlər. Müəyyən məqamlar da yaranır, o dünyanın istənilən ölkəsində baş verə bilər. Amma çox maraqlıdır ki, məhz həmin o sosial problemləri siyasiləşdirməyə cəhdi. Bunun kökündə nə deyilir? Bunun perspektivi deməzdim, bu yaxşı bir sözdür. Amma hər halda məhz sosial qayğını siyasiləşdirməyə cəhdinin arxasında hansı qara məkirlər var? Çox əslində ağır mövzudur, İlqar bəy. Sizin də dediyiniz kimi biz müharibədən çıxmış ölkəyik. Baxmayaraq ki, qalib çıxmışıq, amma dəxli yoxdur. Müharibənin çox ağır psixoloji məqamları var ki, biz onun belə deyək, daşıyıcılarıyıq. O baxımdan da yəni, bu vəziyyətdən, bu situasiyadan sui-istifadə edənlər həmişə olacaq. Siyasət dəllalları həmişə olub, var, olacaq və dünyanın hər yerində belədir. Yəni, elə düşünməyək ki, bu yalnız bizim ölkədə belədir. Bu, dünyanın istənilən ölkəsində hansısa bir müxalif qüvvənin, məkirli bir qüvvənin əlində həmişə bu vasitələrdən istifadə eləmək cəhdləri olur. Amma bizdə söhbət nədən gedir? Mən düşünürəm ki, Azərbaycanda hazırki reallıqda problemin üstünə getməkdən çəkinmək lazım deyil. Yəni, bir çox hallarda belə fikirlər səsləndirilir ki, ümumiyyətlə tənqid etmək olmaz, tənqiddən danışmaq olmaz, problemi qaldırmaq olmaz. Yəni, bundan hakimiyyətin zərərinə sui-istifadə oluna bilər. Amma mən düşünürəm ki, hazırki reallıqda, gəlin açıq danışaq, İlham Əliyev iqtidarının elə bir nüfuzu var ki, cəmiyyətdə, xalq arasında mən düşünürəm ki, heç bir tənqidlə, heç bir belə deyək də, məkirli bir niyyətlə bu münasibəti dəyişmək mümkün deyil. Yəni, xalqın prezidentə konkret ifadə eləsək, ahli baş komandana münasibəti son dərəcə açıq və ortadadır. Yəni, biz bunu dəfələrlə demişik, İlham Əliyev bir ahli baş komandan olaraq, bir prezident olaraq elə bir Qarabağ məsələsində elə bir nəticə ortaya qoyub ki, biz son 300 illik tariximizdə bunu ancaq Şah İsmail Xətainin və Nadir Şahın qələbələri ilə müqayisə eləyə bilirik. Yəni, ikinci bir nümunə yoxdur. Yəni, bu elə bir misilsiz bir uğurdur, elə bir qələbədir ki, istənilən hakimiyyətə ancaq müsbət, belə deyək, gətirir, dividendlər gətirir, ancaq bunun pozitiv tərəflərindən danışmaq olar. Amma söhbət nədən gedir? Yəni, mən təxmin eləyirəm ki, siz son olaraq bu şəhid ailələri ilə bağlı problemdən yaranan məsələlərə görə bu mövzunu qaldırdınız. Təbii ki, hamımız üçün kifayət qədər həssas bir mövzudur. Yəni, söhbət nədən gedir? Söhbət ondan gedir ki, müharibə getmiş ölkələrdə insanların şuur altında sanki minalar oturuşub. Necə ki, torpağımızın altında minalar var. Eyni zamanda da bizim şuur altımız bu minalar var. Ona görə də məmur son dərəcə diqqətli olmalıdır, son dərəcə həssas olmalıdır. Yəni, insanlara, xüsusən şəhid ailələrinə, xüsusən qazilərimizin ailə üzvlərinə, onların özlərinə o qədər diqqətli bir münasibət olmalıdır ki, onları heç nədən incitməyək, heç nədən narazı salmayaq.
Baxın, əslində o Qaradağ rayonu ərazisindəki o məzarlıqdan danışsaq, orada nə baş vermişdi? Qeyri-adi heç bir şey baş verməmişdi və məsələni yerindəcə aşağı belə deyək, ranklı məmurlar həll eləyə bilərdi. Amma çox təəssüflər olsun ki, onların da müəyyən belə deyək də, məsələyə soyuqqanlı yanaşmaları oldu, müəyyən diqqətsizlikləri oldu və məsələ böyüdü və siyasət dəllalları, hansı ki, xarici ölkələrdə, hansısa qüvvələr tərəfindən maliyyələşdirilən media orqanları var, bəzi müxalif siyasi partiyaların belə deyək, ruporu olan YouTube kanalları var. Bundan çox gembol əleyhimizə istifadə elədilər. Halbuki bunu etməmək olardı, bunun qarşısını dərhal almaq olardı. Axı, niyə bizim ölkəmizdə ən xırda bir məsələ də bir məmur diqqətsizliyindən böyüyüb gedib prezidentə çatmalıdır və yaxud da birinci vitse prezidentə çatmalıdır. Mütləq onlar bu işə müdaxilə eləməlidirlər və ondan sonra məsələ həllini tapmalıdır. Yəni, bu o qədər xırda bir məsələ idi ki, əslində oradakı o məzarlıq müdürü, mən bilmirəm indi o necə adlanır, o qəbristanlığın rəhbəri, bunu yerindəcə həll eləyə bilərdi. Orada söhbət nədən gedirdi? Yəni, valideynlər narahat idi ki, onların övladlarının yatdığı məzarlar su ilə dolur, qurum suları ilə dolur. Halbuki o məzarlar açılanda, onların öz iştirakı ilə məzarlar açıldı və bəlli oldu ki, orada heç bir belə deyək, su yığıntısından filandan söhbət getmir. Sadəcə orada müəyyən bir abadlıq işləri aparılmalı idi və onu da vaxtında o şəhid ailələrini toplayıb onlarla danışmaq, onlara izah vermək lazım idi. Bilirsiniz, bir çox hallarda bax, məsələlər o vaxtında izahatın verilməməsindən yaranır. Baxın, mən bunu bir neçə dəfə demişəm. Əslində, bu müharibə sonrası sindromlar bütün dünyada var. Məsələn, Amerika kimi bir fövqəl dövlət hələ də Vietnam sindromundan əziyyət çəkir. Başqa bir ölkədə uzun müddətli müharibə idi və sonra da uğursuz uğursuzluğa düçar oldular. Yəni, 500 min əskərin iştirak elədiyi müharibədə 60 min Amerika əskəri bilirsiniz ki, orada öldü, şəhid oldu. Amma müharibə qutarıb evlərinə qayıdandan sonra siz təsəvvür eləyin ki, hətta 60 mindən daha çox, hardasa bir 65 minə yaxın əskər və zabitdə intihar elədi. Yəni, müharibənin bu cür ağır fəsadları var, psixoloji məqamları var, insan psixologiyası uzun müddət bu gördükləri ilə barışa bilmir. Yəni, hər kəs qan görməyə, insan ölümünü görməyə, insan öldürməyə hazır deyil axı. Yəni, siz təsəvvür edin, əskərlər müharibədə döyüş zamanı nələr görür ki, onların əskər yoldaşları parça-parça olur bir minamyot gülləsindən və yaxud da bir bombadan. Parça-parça olur. Yəni, bir insanın sənin gözünün qarşısında bu hallara düşmək, parçalara bölünməsi bu dəhşətli bir səhnədir də. Yəni, hər kəsin psixologiyası bunu qaldıra bilmir. Necə ki, bizim ölkədə də bax, bu cür psixoloji problemləri biz görürük. Ona görə də mən bunu xüsusi olaraq, yəni necə deyərlər, bunun altını işarə eləyərək xüsusi olaraq qeyd eləmək istəyirəm ki, adi vaxtlardan fərqli olaraq indiki məmurlar fərqi yoxdur. Hansı postda olmağından, yüksək vəzifədə, aşağı vəzifədə olmasından asılı olmayaraq insanlara son dərəcə diqqətli və həssas olmalıdırlar. Yəni, bilirsiniz, insanlar heç də həmişə maddiyyat tələb eləmirlər ki, pul istəmirlər ki, elə deyil. Şəhid ailələri var ki, İlqar bəy, yəni mən bir bunu media nümayəndəsi kimi deyirəm. Bizdən xahişi sadəcə olur, o olur ki, mənim oğlumun şəklini verin. Yəni, şəklin saytda və yaxud da qəzetdə getməsi artıq onlar üçün çox böyük bir, belə deyək də, mənəvi dəyərdir, sakitləşmədir, rahatlaşmadır. Yəni, onlar istəyirlər ki, onların şəhid olmuş övladlarının şəkillərini biz mediada yayaq və bununla da onlar bir sakitlik, rahatlıq tapırlar. Yəni, əlavə bundan ötürü bizdən heç nə istəmirlər ki. Yəni, məmur da o ailələrə xüsusi diqqətlə yanaşmalıdır, xüsusi qayğı ilə yanaşmalıdır, onlara qarşı son dərəcə diqqətli olmalıdır. Bəzən sadəcə olaraq şəhid anasını, şəhid valideynini oturub dinləmək lazımdır. Qoy o danışsın, ürəyini boşaltsın və sakitləşsin. Yəni, məmurdan başqa heç nə istəməyəcəklər, ev də istəməyəcəklər, pul da istəməyəcəklər, iş də istəməyəcəklər. Sadəcə onları dinləməyi biz öyrənməliyik. Yəni, çox çətindir. Baxın, yəni, əslində, böyük bir psixoloqlar ordusu bax, bu cür ailələrlə, bu travmalı ailələrlə işləməlidir, iş aparmalıdır. Baxın, sevindirici haldır ki, bu yaxınlarda Fövqəladə Hallar Nazirliyi dəvət elədi. Türkiyədən bir xeyli sayda psixoloqlar gəldi ölkəmizə.
bizim qazilərimizlə, şəhid ailələrimizlə onlar görüşlər apardılar, söhbətlər apardılar. Bütün bunlar çox yaxşıdır, amma bu həm də davamlı olmalıdır. Yəni, bir addımla, tutaq 20-30 nəfər psixoloqun görəcəyi iş deyil. Hətta ölkəmizdə mən bilmirəm nə qədər psixoloq var. Onların hamısını cəlb eləsək belə azdır. Yəni, biz hamımız son nəfərimizə qədər biz media nümayəndəsi olaraq, səhiyyə işçiləri olaraq, digər sahənin məmurları, məmurlar olaraq, bax bu məsələdə bir-birimizə dəstək olmalıyıq, əl birliyi ilə, el birliyi ilə, yəni biz bu prosesdən çıxmalıyıq. Yoxsa sizi inandırıram ki, daha da çətin olacaq. Ona görə yox ki, bizim məmurlar öz vəzifələrinin öhdəsindən gəlmirlər və yaxud da vəzifə səlahiyyətlərini aşırlar. Yenə deyirəm, sadəcə xırda bir diqqətsizlikdən bəzən böyük bir problem ortaya çıxır və bundan da sui-istifadə eləmək istəyən qüvvələr çox təəssüflər ki, həmişə var. Anurxan, düzdür, məhz şəhid və qazi ailələri ilə bağlı proqramlar var, həyata keçirilir. Düz demək olmaz ki, hamısı birdən-bir həyata keçiriləcək, hər halda gücümüzdə nəzərə almalıyıq. Amma faktlığında qalır ki, hamıya istər yaralısına, sağlamına, şəhid olanına hər birinə köməklər tədricən göstərilir. Bu plus. Amma digər bir tərəfdə, niyə görəsə məndə belə bir təəssürat yanılır ki, mən sosial şəbəkədə hamı çox gözəl bir iki köməkliyi göstəriləcək, bugün ya sabah fərqlənməz, amma məhz həmin o siyasət dəllalı, qara güruh, məhz həmin o qüvvələr sosial şəbəkədə sanki bir növ bu istiqamətdə yaşayan insanlar, yəni söhbət şəhid və qazi ailələrdə gedir, onları bir növ məhz sosial şəbəkənin hesabına qaldırmaq, onları əsəbləşdirmək, onların hansısa bir sabah həll olunacaq problemini bugün çox güclü formada qabartmaq və bundan ailənin probleminin həlli üçün yox, daha çox öz siyasətini həyatı keçirmək üçün istifadə edirlər. Bir tərəfdən biz deyirik ki, bizdə internet azaddır, cenzura yoxdur, sosial şəbəkələrdə, xüsusilə Facebookda kim nə istəyirsə onu da yazır və deməzdim ki, bunun altını çəkirik, amma hər halda müharibədə hamının bir olduğu məqam var idi ki, müharibədən sonra da bu məqam davam eləmədi. Amma davam eləmədi. Məhz sanki müharibədən sonra hamı da çox gözəl bildi ki, hansı problemlər yanacaq. Həmin o problemlərdən öz siyasəti üçün dividend qazanmağa çalışan qüvvələr var. Bax, bunlarla bağlı problemlərimiz yanır. Əslində qalsa, ailənin problemi həll olunacaq. Şübhəsiz. İlqar bəy, əslində Azərbaycanın həyatında çox qeyri-adi, möcüzəvi bir hadisə baş verib. Yəni, misilsiz bir biz qələbəni görmüşük. Hansı ki, 2-3 ay bundan əvvələ qədər nə deyirdik? Bir kənd belə azad olunsaydı, bu bizim üçün bilirsiniz nə idi? Möcüzə idi. Amma biz işğal altında olan torpaqlarımızın təxminən 80%-ini işğaldan azad eləmişik. Bu, qeyri-adi, bir daha deyirəm, misilsiz bir qələbədir, uğurdur. Yəni, xəyalımızda belə, təsəvvürümüzdə belə canlandıra bilməyəcəyimiz bir uğurdur. Amma biz nəyi görürük? Çox təəssüflər olsun ki, sosial şəbəkələrdə, sizin də dediyiniz kimi, bax bu qələbəni, bu uğuru gözdən salma tendensiyası, urvatdan salma tendensiyası özünü göstərir. Bunu da eləyən kimlərdir? Təbii ki, hər birimiz çox yaxşı bilirik. Həmin o siyasət dəllalları, dırnaq arası bu proseslərdən dividend qazanmağa çalışan insanlar. Əvvəllər də onlar sosial problemlərdən danışırdılar. Sosial problem harada yoxdur, hansı ölkədə yoxdur. Yəni, hətta Amerika kimi fövqəl bir dövlətdə bir təbiət hadisəsindən aləm qarışır bir-birinə, bütün infrastruktur dağılır, məhv olur. Yəni, eyni situasiya bizim də ölkəmizdə baş verə bilər. İstənilən hər hansı bir ölkədə, Avropanın ən inkişaf eləmiş ölkələrində belə baş verə bilir. Və bundan da sui-istifadə halları təbii ki olur. Məsələn, Rusiyanın özündə yolda bir su borusu partlayır və ona görə JEK müdürü və yaxud da su idarəsinin müdürünü ittiham eləmirlər, birbaşa prezidenti ittiham eləyirlər. Yəni, bu kifayət qədər normal bir şeydir. Amma Azərbaycanda vəziyyət ona görə fərqlidir ki, biz müharibədən çıxmışıq, sizin də dediyiniz kimi. Yəni, problemlər heç vaxt bir göz qırpımında həll oluna bilmir. Axı, müharibəni biz
asanlıqla əldə eləməmişik. O silahların alınması üçün, o qələbənin təmin olunması üçün təbii ki, Azərbaycan dövləti bütün büdcəsini qoyub, bütün gücünü qoyub. Yəni uzun illər biz bu qələbə üçün çalışmışıq, bütün o imkanlarımızı, potensialımızı səfərbər eləmişik. Yaxı bunu bilənlər bilir. Yəni bundan sui-istifadə eləmək, hansısa bir şəhid ailəsinin, qazi ailəsinin problemini qabartmaq sadəcə olaraq bilirsiniz, mən bunu bilmirəm necə ifadə edeyim, bu xəyanətdir. Bu ölkəyə də xəyanətdir, onun dəyərlərinə də xəyanətdir, bu Qarabağa da xəyanətdir. Baxın, müharibə qurtarandan az sonra Yaşad fondu yaradıldı. Yaşad fondu niyə yaradıldı? Ona görə yaradıldı ki, bax bu cür ailələrin problemləri öz həllini tapsın. Biz media rəhbərləri olaraq bu yaxınlarda Yaşad Fondunun rəhbərliyi ilə görüşdük. Sizi inandırıram, o qədər böyük işlər görüblər, o qədər gözəl işlər görüblər ki, yəni o ailələrin sosial problemlərinin həll olunması yönündə, təhsil alan övladlarının təhsilinin belə deyək, idarə olunması yönündə, onların mənzil məişət problemlərinin, sonra xəstəliklə bağlı müalicə problemlərinin həlli yönündə, o qədər böyük işlər görülür ki, amma bilirsiniz, bunun axı təbliğatı aparılmır. Bunun təbliğatını nə hər hansı bir media strukturu aparmır, nə Yaşad fondu özü aparmır, asan xidmət özü aparmır. Yəni, bu da nəticədə bilirsiniz, mən yenə deyirəm, insanlar müharibədən çıxmış insanlardır, psixoloji durumları qaydasında deyil, insanlar səbirsizdir, hövsələsizdir. Amma bundan sui-istifadə eləmək olmaz. Əksinə, o insanlardan daha çox ünsiyyətdə olmaq, onlara daha çox kömək eləmək və hər şeyi də məmur aparatının üstünə yıxmaq olmaz, bilirsiniz. Biz bu insanlara dəstək olmağı bacarmalıyıq. Məsələn, Amerikada o cür problemli, o psixoloji problemli insanları bilirsiniz necə? Cəmiyyət reabilitasiya elədi, necə adaptasiya olundular. Onları kütləvi tədbirlərə davamlı olaraq dəvət eləməklə. Yəni, indi bizdə pandemiyadır, bilirəm, bu çətindir bu işləri görmək. Amma tədricən biz də bunun bir yollarını, üsullarını tapmalıyıq öz mental dəyərlərimizə uyğun olaraq, imkanlarımıza uyğun olaraq. Yəni, çox yaxşı olardı ki, könüllü qruplarından istifadə olunsun. O ailələrə mütləq getmək lazımdır. Millət vəkilləri xüsusilə bu işdə çox fəal olmalıdırlar. Çünki axı həm də seçiciləri də onların o ailələrlə mütəmadi görüşlər keçirilməlidir, onların evlərinə getmək lazımdır, onlarla danışmaq lazımdır, dərdləşmək lazımdır. Sonra orta məktəblərdə artıq dərslər başlayır. Çox yaxşı olardı ki, bax, orta məktəblərə o qaziləri mütləq dəvət eləsinlər. Xüsusən də o sağlamlığını itirmiş qaziləri mütləq dəvət eləmək lazımdır. Onlarla görüşlər, söhbətlər aparmaq lazımdır. Şəhid ailələrinə getmək lazımdır. Yəni, hər birinin ayağına getmək və onları dinləmək. Sizi inandırıram ki, bax, bununla biz yaralarımızı bir xeyli sağalda bilərik. Dediklərinizlə razılaşmaya bilmərəm. Düzünü deyim ki, həqiqətən də mən də məhz problemlərin o istiqamətdə həllini görürəm. Amma çox qısa da olsa düzdür sonda, amma çox qısa bir məqam. Bugündən sonra məhz həmin o siyasət dəllallarının sui-istifadə etməsinin qarşısını necə kəsə bilərik? Çünki bu bizim üçün, dövlətçiliyimiz üçün böyük problem yarada bilər. Qısa da olsa. Bilirsiniz, media olaraq bizim üzərimizə çox böyük iş düşür. Çox təəssüflər olsun ki, bilirsiniz, sosial şəbəkələrdə bax o siyasət dəllalları dediyimiz qüvvələr həddindən artıq aktivdirlər. Amma məsələn, media nümayəndələri və yaxud da dövləti belə canından artıq sevən, dövlət üçün hər cür fədakarlığa hazır olan insanlar daha pasivdir. Bu həmişə belə olub əslində. Və onların qarşısına biz çıxmalıyıq, biz sözümüzü deməliyik. Bax, o qüvvələrin qarşısına çıxmalıdırlar. Mən dəfələrlə demişəm, bu YouTube kanallarında bilirsiniz də, Azərbaycanın dövləti dəyərləri uzun müddətdir ki, təhqirlərə məruz qalır. Onların qarşısına almağın yolu sadəcə onlara qarşı çıxmaqdır. Baxın, biz 50 nəfər, 100 nəfər toplaşıb o Azərbaycan dövlətçiliyinin əleyhinə olan o belə deyək də o kanallarda yayımlanan videoların qarşısını ala bilmərik. Amma 100 min çıxsaq, 200 min çıxsaq, o YouTube-dan onları sildirməyə də nail ola bilərik, onun qarşısını da ala bilərik. Yəni yenə dediyim kimi burada biz mütləq və mütləq birləşərək, necə ki müharibə öncəsi birləşmişdik, necə ki analar
gülə-gülə öz övladlarını döyüşməyə yola salırdılar, ölümə göndərirdilər. Bax, həmin o həmrəylik, birlik indi də bizim üçün hava və su kimi lazımdır, vacibdir. Çünki, bilirsiniz, düşmənlə mübarizə aparmaq, müharibə aparmaq daha asandır, nəinki öz içimizdə olanlarla, onlarla daha çətindir. Və onların qarşısına çıxmaq üçün də bizim həmrəyliyimiz və birliyimiz bizə həqiqətən də çox vacibdir, çox önəmlidir və mən çox istəyərdim ki, bax, aidiyyatı qurumlar, xüsusən də ictimai təşkilatlar, QHT-lər, xüsusən də Yeni Azərbaycan Partiyası, onların imkanları daha genişdir, bu işdə son dərəcə fəallıqla və fədakarlıqla iştirak eləməlidirlər. Minnətdarım Zənur xanım, çox sağ olun. Siz də uğurlar. Sağ olun. Teleqraf media qrupunun rəhbəri Aynur xanım Cəmal qızı ilə məhz bir sıra insanların, sosial dəllalların, siyasət dəllallarının əslində qalsa, müəyyən problemlərdən özləri üçün istifadə eləməkləri barəsində danışdıq və məhz biz, adi vətəndaşlar, problemi olan şəxslərə bəli daha çox kömək eləsək, həmin o siyasət dəllalları heç nə eləyə bilməzlər. Ona görə yenə də müharibə dövründə necə biri idisə, müharibədən sonra da bir yerdə olmaq lazımdır. Salamat qalın, əsas odur.